Yəqin ki, görə bilirsiniz. Dostlar, salam. Təxmini ay yarım öncə arxamda gördüyünüz qazanxanaya maqnitli filtr quraşdırmışıq. İndi isə onu birlikdə açaraq çirklənmə dərəcəsinə bir yerdə baxaq. Deməli, gördüyünüz kimi toru normal qaydadadır, toru iridir bu modeldə. Yəqin ki, bunu görürsüz. Kofe. İndi isə maqniti buradan çıxardırıq. Bu maqnit. Bu da çirk. Yəqin ki, görə bilirsiniz. Dostlar, buradan divan ekspertlərinə demək istəyirəm ki, bizim komandanın istifadə elədiyi bütün isti soyuq su təchizatı və istilik sistemlərində olan avadanlıqlar heç də elə belə boşuna qoyulmur və bu pul tələsi deyil. İstehsalçılar bunu istehsal edirsə, demək ki, bu və ya digər avadanlıqda ehtiyac duyulur. Və bu avadanlıqlar həqiqətən də öz işini görür. Özünüzə yaxşı baxın, yoxdur qoy qalıb.